sənə həbs olunduğun dövrdə bu qəzetin rolu oldu mu bu və ya digər formada? Mənim həbsimə bu qəzetin və yaxud digər qəzetin, hətta nə bilim, telekanalın rolu olmayıb. O ayrı, amma mənim, təbliğatı məsələdə, hansı amma məsələdə? Amma mənim oxuduğum, yəni ilk zamanlarda, niyəsə Yeni Müsavat qəzeti də gəlirdi, hərçənd ki, mən ancaq Azadlıq qəzetinə abunə olmağı xahiş eləmişdim. Və Yeni Müsavat qəzeti gələndə və mən axırda rəsmi şəkildə bəyan elədim ki, mən Yeni Müsavat qəzeti istəmirəm, mənə göndərməyin. Qəzetdə də çıxmışdı. Ondan sonra kəsildi o qəzet. Yeni Müsavat qəzetini oxuyurdum və mən çaşırdım. Oxuduqlarımı görürdüm və mən çaşırdım. Nə bilim, Azadlıq Radiosu haqqında belə qəribə-qəribə şeylər yazırdılar. Mənim özüm haqqında qəribə. Sonra artıq mən o qəzeti oxumadığım vaxtı istintaq materialları ora qısa şəkildə sızmışdı və orada gördüyüm və mən çıxandan sonra da yoxladım, oradakı istintaq materialları adı ilə çap olunan materiallar əslində mənim gördüyüm istintaq materialları deyildi. Ha, çox maraqlı bir şey. Mən bilmirəm o materiallar ora necə yol almışdı, çünki mənim vəkillərimə o istintaq materialları verilməmişdi. Əsasən də 125-ci maddə ilə bağlı qabardılırdı. Bəli, bəli. Mənim vəkillərimə istintaq materialların kopyaları verilmədi. Mənim özümə də verilmədi. Biz çox etiraz elədik bundan bağlı. Bu, yəni istintaq materiallarının kopyaları bizə verilməmişdi. Amma Yeni Müsavat çap elədi. Amma Yeni Müsavat istintaq materialları adı altında nəyisə çap eləyir və o ifadələr mənim oxuduğum işdə, cinayət işində oxuduğum ifadələrdən fərqlidir. Çox maraqlıdır. Mən ilk dəfə bilirəm bu vaxt. İşləyəm sizdə. Əslində mən çıxışımda da qeyd eləmişdim ki, prokurorluq özünü doğrultmaq üçün orada hansısa sənədlər ötürüb qəzetlərə. Amma yəni o sənədlər həqiqi sənədlər deyil. Xəzri xanım, suallara, siyasi suallara davam edək, mətbuata qayıdacaq. Ülkər Kazımova soruşur ki, çox istərdim biləm, Xəzri xanım hakimiyyətdə lider olaraq kimi görür? Hansı şəxsiyyətə inanır ki, xalqımıza firavan günləri bəxş edə bilər? Mən konkret heç kimə inanmıram. Mən insanların seçki iradəsinə inanıram. Mən insanların seçki iradəsinə inanıram. Fərqi yoxdur. Bu, bizim heç tanımadığımız adam da ola bilər. Əsas məsələ odur ki, Azərbaycan xalqı gəlsin seçki qutusunun başında öz iradəsini bildirərək o adamı həmin posta otursun. Fərq yoxdur. Mənim üçün yoxdur belə bir fərq. Zülfüqar Qubat da soruşur ki, sizcə hansı lider xalqın dəstəyi ilə xalqı və dövləti bataqlıqdan çıxarda bilər? Yəni, demokratik seçki olsun, millət bu vəziyyətdən çıxacaq, deyiz. Xədicə xanıma görə Cavid Məmmədzadə soruşur, müxalifətdə prezident seçilə biləcək gücdə olan kim var, kimdir o şəxs? Yəni, cəbhəçilər sizdən illa da ad almaq istəyirlər deyəsən, hansı mən ad almaq istəyirlər? Mən bilmirəm, düzü onlar cəbhəçilər. Mən də bilmirəm, amma hər halda o meylə bənzəyir. Amma hər halda, yəni mən yenə də təkrar edirəm ki, mən insanların seçki iradəsinə inanıram. Mən hansısa siyasətçiyə inanmıram və hansısa siyasətçi elə bilirsə ki, düzdür, indi müxalifətçilərin və xüsusilə də daha çox təzyiqlərə məruz qalan müxalifətçilərə daha çox simpatiyamız var. Məsələn, mən İlqar Məmmədova qarşı etdiyim sərt tənqidi indi o həbsdədir, ona qarşı etmirəm və etmərəm də. Amma həm də bir növ həbsxana ilə bu adamlar özlərini doğruldur. Yəni, yox, söhbət doğrultmaqdan getmir. Yəni, orada İlqar Məmmədovun elə bir ciddi amma siyasətçi kimi deyək ki, onun taktiki hansısa problemləri olardı. Və yaxud da ki, Əli Kərimli hal-hazırda deyək ki, daha çox təzyiqə məruz qalan partiyanın rəhbəridir. Və mənim ondan seçici vətəndaş, jurnalist olaraq gözləntim də elə onun səlahiyyətləri qədərdir. Mən hökumətdən gözlədiyim qədərini müxalifətdən gözləyə bilmərəm. Hökumətin əlində olan səlahiyyətlərə uyğun performansı olmalıdır. Müxalifətin də əlindəki səlahiyyətlərə uyğun performansı olmalıdır. Mən hesab edirəm ki, Azərbaycanda bütün müxalifət partiyaları, qrupları yəni, əllərində olan imkandan qat-qat artığını eləyirlər. Hamısı tək
Hər hansı yəni, mübarizə aparanın yanındayım deyilsiniz. Amma yox, mən heç kimin yanında deyiləm, onu deyirəm. Prinsip heç kimin var. Yanında deyiləm. Amma hər kəsdən bacardığı qədər soruşulmalıdır. Hər kəsdən səlahiyyətlərinə uyğun soruşulmalıdır. Biz bu şəxsləri nə vaxt səlahiyyətləndirdik ki, onlardan deyək ki, ölkənin düzəlməsini tələb edək. Bu bir məsələ. Biz onlardan öz qurumlarında və yaxud öz, baxışlarına görə soruşa bilərik və mən hər zamanda mən heç vaxt heç kimi sərt sualsız buraxmamışam müsahibələrimdə və s. Və indi də suallarım var və verəcəyəm onlara. Məsələn, mənim üçün sürpriz idi ki, mən həbsxanada oxudum o xəbəri ki, Milli Şura Prokurorluğa müraciət eləyib bu araşdırmalarla bağlı. Bu mənim üçün sürpriz oldu. Hərçənd ki, biz bu addımı ilk araşdırma nə vaxt çıxmışdı? 2009-cu ildə səhv eləmirəmsə, Dubai mülkləri ilə bağlı məsələ çıxmışdı. 2010-cu ildə olub araşdırmalar, 2011-ci ildə olub araşdırmalar. Yəni, çoxdan olub, çoxdan başlayıb da. O vaxtdan olmalı. Jurnalistlər çox-çox irəlidədirlər o proseslərdən və siyasətçilər vaxtında tutmayıblar o prosesi. İndi müraciət edirlər və mən bu yaxşı xəbərdir ki, onlar artıq heç olmasa indi müraciət edirlər. Amma bir balaca geçir. Deyəsən, Arif Hazırı da Panama. Bəli, Milli Şurada Müsavat Partiyası da müraciət ediblər. Milli Şura, mən hələ həbsdə idim, onda müraciət elədi, indi də Arif Acılı müraciət eləyib. Görək, indi cavab gəlməyəndən sonra nə eləyəcəklər? Onun, onların addımları nə olacaq? Çünki o da maraqlıdır. Sonra cavab verilmədiyi üçün məhkəməyə müraciəti olacaqmı? Cavabdan sonraki hüquqi addımlar atılacaqmı? Baxacaq ona. Deməli, iki sual var Sevda Həsənova siyasi məhbuslarla bağlı. Siyasi məhbuslar üçün Xədicə xanım nə edəcək? Bir də Qulu Məmmədov soruşur ki, salamlayıram hər ikinizi. Xədicə xanımı təbrik edirəm. Siyasi məhbus oldunuz və bunun nə demək olduğunu sizlərdən başqa heç kim bilə bilməz. Yəni, o həyatı yaşayan insanlar siyasi məhbuslar üçün, hal-hazırda həbsdə olan vicdan məhbusları üçün burada yeni Yəni, azadlıqda nə edə bilərik? Onlar üçün hansı işləri görə bilərik ki, onların yaşadığı məhbəs həyatı onlar üçün adi yaşama çevrilsin? Var mı belə planlarınız? Əlbəttə ki, mən, yəni, mən hüquq müdafiəçisi deyiləm, profesional hüquq müdafiəçisi deyiləm. Sadəcə, hökumət bizi elə bir duruma gətirdi, çıxartdı ki, biz öz peşəmizdən başqa işlərlə də məşğul olmalı oluruq. Və yəni, hər işdən, hər işdən məşğul olmalı olur. Və məsələ bundadır ki, çoxlu sayda siyasi məhbus var. Birinci işim jurnalist olaraq onlar barədə məlumatlandırmaqdır. Və mən bu işi indiyə kimi də görmüşəm, bundan sonra da görürəm. Mən həbsdə ikən ən ciddi problemim o idi ki, narahatlığım o idi ki, dünya mənim haqqımda danışır, başqaları yaddan çıxır. Və bununla bağlı çox ciddi narahatlıq keçirdirdim. Mənlə görüşməyə kim gəlirdisə, onların hamısını deyirdim ki, mənim üstümdə konsentrasiya olmuyor. Digərlərini də düşünün. Digərlərini də düşünün. Və sonra və əsas məsələ dünyanı məlumatlandırmaqdır. Elə məhkumlar var ki, elə məhbuslar var ki, onlar haqqında çox az məlumat var və yaxud məlumat o qədər təzadlıdır ki, beynəlxalq təşkilatlar baş açmırlar. O məlumatlardan. Deyək ki, dindarlarla bağlı məlumatların analizinə kömək eləmək lazımdır beynəlxalq təşkilatlara. Çünki onlar hələ də anlamırlar o situasiyanı. Hər zaman biz deyirik ki, onlar siyasi məhbusdurlar, biz deyirik ki, bunları bu səbəbdən tutublar, onlar ekstremist deyirlər və s. Buna baxmayaraq, hər dəfə də belə bir sual gəlir ki, məsələn, ortada iki polis meydi var. Biz o polisləri kim öldürür? Və biz o sualların hamısının cavabını verməliyik. Biz bu qərəzlə verilən sual deyil. Bu sualdır, çünki ortada həqiqətən meyitlər var və o sualın cavabı verilməlidir. İstintaq materialları ilə verilməlidir. Yaxşı-yaxşı araşdırılıb, çox keyfiyyətli şəkildə izah olunmalıdır onların hamısı. Və bunun üzərində də iş gedir. Sonra vicdan məhbusları ilə bağlı beynəlxalq amnistiyaya məlumatlar
məlumatların çatdırılması lazım idi. O işə də biz bir kifayət qədər hüquq müdafiəçilərindən də koordinasiya elədik səylərimizi. Hərə öz və deyək ki, yeni keyslər gedir, indi onları araşdırırlar beynəlxalq amnistiya. Yəni, istənilən halda bu məlumatlandırma həm açıq şəkildə, həm də deyək ki, yazışmalarla davam edir. Yəni, mənim birinci işim odur. Eyni zamanda, nə bilim, çalışırıq ki, jurnalistin işi nədir? İctimai nəzarəti də vasitəçi olmaqdır da. Biz də çalışırıq ki, ən azından məhkəmə işlərində ictimai nəzarət olsun və vəkillərlə ünsiyyət kəsilməsin, adamların özləri ilə ünsiyyət kəsilməsin və həbsdə olan adamların. Və həbsdən əvvəl mən siyasi məhbusların ailələri ilə bağlı bir aksiyalar keçirdirdim. Hələ ki, onları indi bilmirəm, ehtiyac var mı, yox mu onları yeniləməyə və s. Amma yəni, situasiyanı öyrənib onun da barəsində qərar verəcəyik ki, verəcəyəm ki, lazımdır mı, lazım deyilmi, nə cür davam eləmək lazımdır və s. Amma siyasi məhbus ailəsinə hər cür dəstək lazım olur. Bu dəstək müxtəlif şəkildə ifadə oluna bilər. Qışda isti corabdan və yaxud yayda sərin keşdən tutmuş, indi söhbət mənə lazım olurdu da, sərin keş qadın olduğum üçün istifadə edirdim. Amma, çox isti olur, orada lazımdır, hər yerə lazımdır. Amma deyək ki, soyuducudan tutmuş, nə bilim, plitkaya qədər. Yəni, belə şeylərdən tutmuş, yəni sırf maddi məsələlərdən tutmuş, ya deyək ki, bir flakon ətirdir və yaxud nədir. Deyilə şeylərdir ki, insan əsas məsələ oldu ki, həbsxanaya düşəndə mənim uşaq vaxtı oxuduğum, həm də baxdığım film yadıma düşdü. Jules Verne-in əsəridir, Kapitan Grant-ın uşaqları. Uşaqlar atalarını tapırlar kimsəsiz adada. O gəmi kapitanı idi, qəzaya düşmüşdü və kimsəsiz adaya düşmüşdü. Eyni adaya 2-3 nəfər düşmüşdü. Və haradasa bir 15-20 ildən sonra uşaqlar atalarını tapırlar və soruşurlar ki, gəlib görürlər ki, atası evdə düzəldib, çəngəl bıçaqla yemək yiyir və s. Və onları deyirlər ki, ən çətin nə idi burada? Deyir ki, insan simasını qoruyub saxlamaq. Və məlum olur ki, onunla bərabər ora düşən iki nəfər, onlar bir-birlərini yedilər. Acından. Deyir, insan simasını qoruyub saxlamaq olduqca çətindir. Elə eləmək lazımdır ki, ən azından bizim tanıdığımız adamlar öz sivil vərdişlərini itirməsin. Çünki bu çox asandır həbsxanada. O sivil vərdişləri itirmək çox asandır. Ən azından onlara o çöldə yaşadıqları həyatı xatırladan əşyaları hər zaman göndərmək lazımdır. Bax, bu, nə bilim, bir məhbus ailəsinə verə biləcək, məhbus ailəsinə, məhbusların dostlarına verə biləcək tövsiyə budur. Mətbuatla bağlı suallar var. Şəhriyar Səmədov soruşur ki, salamlayıram Xədicə xanımı, sağlam mövqeyi var şübhəsiz. Eynola Fətullayev həbsdən çıxıb cinahını dəyişəndə onu müdafiə edənlər özlərinə yer tapmırdı. Zəhmətlərini Eynola Fətullayevə halal etmirdilər. O zaman Xədicə xanım çox soyuqqanlıqla biz insanlar yox, prinsiplərini müdafiə edirik demişdi. Bu xatırlatmanı təsadüfü yazmadım. Xədicə xanım azadlığa çıxandan sonra inanclı məhbuslarla əlaqədə narahatçılığını bildirdi. Hətta Facebook statuslarının birində Tahir Bağırzadənin prinsiplarına heyran olduğunu yazmışdı. Xədicə xanım, illər öncə səsləndirdiyiniz insanlara yox, prinsipləri müdafiə edirik cümləsini dini etiqatlara görə həbs edilmiş şəxslərə də şamil edirsiniz. Şübhəsiz ki, mənim dini görüşlərim dəyişməz olaraq qalır. Bu dinlə bağlı suallar var. Verin mi, yoxsa? Verin, hamısını bir yerdə cavab verin. Çünki Vahid Qasımov soruşur ki, Rafiq Tağının ölümündə dindarları günahkar bilən Xədicə xanım İslama nifrət edirəm dedi. Xədicə xanıma qarşı video şantaj olunanda, sonuncu dəfə həbs olunanda isə dindarlardan ona dəstək gəldi. Münasibət bildirsə pis olmaz. Elxan zamanla soruşur, İslama, Qurana yenə nifrət edirmi? Burada diyaloq var, orada Nabatəli Quran Moğol deyir ki, bu sualı siz verməyin ümumiyyətlə Xədicə xanıma, amma Elxan zamanla... Mən hazıram o suallara. Elxan zamanla burada deyir ki, mən ona görə bu sualları vermirəm.
mən sadəcə münasibətimi bir müsəlman kimi bunu bilmək mənim haqqımdır. Mənim o suallarla mən o suallarla bağlı problemim yoxdur. Mənim dini baxışlarım dəyişməz olaraq qalır. Mən ateistəm. Amma mən insanların etiqad azadlığına çox hörmətlə yanaşıram. Rafiq Tağı qətlə yetiriləndə, yəni bu məsuliyyəti hesab edirəm ki, həmin o Ayətullahlar ki, onun haqqında fətvanı vermişdilər və o həkimlərə ki, ya əmr olubsa, əgər o əmri kim veribsə ki, onun xəstəxanada o ölümünə səbəb olsunlar. Yəni, onlar bərabər daşıyırlar. Çünki adam haqqında fətva olmasaydı, o hədəfə çevrilməzdi və onun ölümü də belə asan olmazdı. Biz bilmirik onu bıçaqlayan adam hansı tərəfin əmri ilə eləyib onu. Amma bunu etmək onun üçün çox asan olub, çünki Rafiq Tağı haqqında o fətva olub. Və kimsə dediyi sözə görə ölüm fətvası alırsa, bu deməkdir ki, o din, o ölüm fətvasını verən adamlar düz adamlar deyillər və onların istinad etdiyi dəyərlər doğru dəyərlər deyil. Bir neçə adama terroristə görə bir dini mən deyim sizə, mən İslama nifrət edirəm kəlməsini Rafiq Tağı ölən kimi yazmışdım. Yəni bu çox emosional ovqat idi. Əlbəttə ki, düşünəndən sonra fikirləşirsən ki, yox, bu belə deyil, bu belə biraz deyil. Amma mənim üçün o düşüncəyə dalmaq çox asan olardı, əgər hörmət etdiyimiz həmin o din xadimləri, ki, hansının ki, prinsipiallığına heyranam Talib Arzadı və yaxud digərləri həmin fətvaya qarşı çıxsaydılar. Biz o səsləri eşitmədik. Onlar İranın ayətullahlarına qarşı çıxdı. Mən alternativ səsi eşitmədim. Və mənim üçün çətindir demək ki, bu mövqe bütün dindarlar tərəfindən bölüşülmür. Çünki mən din xadimlərindən o fətvaya qarşı yüksək tonlu deyilmiş səs eşitmədim. Amma Xəlici xanım, sizin hadisəvizdə din adamları hər şeyi qarşılarına alıb, bir növ sizlə bərabər mübarizə apardılar. Mən bunu da yüksək qiymətləndirirəm və indiyə kimi də hər zaman da, hətta xüsusilə də qərb mətbuatı ilə danışanda mən bunu xüsusilə vurğulayıram ki, İslam partiyası bu halda kifayət qədər və bizim hökumətdən daha liberal mövqədə durmuşdu. Evet. Nəinki İslam partiyası çox sağlam mövqə tutmuşdu. Və mən başa düşürəm ki, hökumət üçün İslamçılar təhlükədir qənaətinə varmağın. Ola bilsin ki, səbəblərindən biri də onların həmin vaxtı tutduqları mövqə olub. Çünki hökumət dindarları və özünün fikrincə konservativ hesab etdiyi, daha geridə qalmış hesab etdiyi kütləni oynada bilmədi bu mənim situasiyamda. Əlində oynada bilmədi. Və bunun qarşısına alan məhz onda üç tərəfdən gəldi o səs. İslam partiyasından, Cümə Məscidi icmasından və Nardaran Ağsaqqallar birliyindən gəldi. Və mən bu məsələni xüsusilə də qərb mətbuatına hər zaman bildirirəm, çünki onların bunu bilməsi daha vacibdir. Onların İslam haqqında, İslamçılar haqqında stereotiplərinə və s. baxmaq. Amma yenə də deyirəm, bu məsələ ilə bağlı ki, mən İslamçıların Rafiq Tağının ölümü ilə bağlı məsuliyyəti haqqında hələ də deyək ki, ola bilsin ki, həmin ifadələrlə yox, həmin radikallıqla yox, o reaksiya ilə yox. Çünki artıq vaxt keçib, bizim də qəzəbimiz bir balaca soyuyub. Amma mən hələ də onların məsuliyyətli olduğunu düşünürəmmi? Bəli, mən hələ də düşünürəm ki, onlar məsuliyyət daşıyırlar. Çünki Rafiq Tağının asan hədəfə çevrilməsi məhz o ayətullaların fətvasına görə idi və ayətullaların fətvalarına bir cədd din xadimi də qarşı çıxıb söz demədi. Ümid edirəm ki, bundan sonra əgər belə bir fətva olacaqsa, ümid edirik ki, olmayacaq. Bundan sonra hər hansı bir, deyək ki, orta əsrlərdən qalmış bir təfəkkür kiminsə öz sözünə görə qətlə yetirilməsi barədə hansısa fikir söyləyəcəksə, mən çox gözləyirəm ki, və xüsusilə də deyək ki, prinsipiallığı və
vətəndaş azadlıqları uğrunda mübarizədə fəal iştirakı ilə mənim heyranlığımı qazanmış din xadimləri buna qarşı çıxacaq. Mən ona ümid edirəm. Mətbuatla bağlı suallara qayıtmaq istəyirəm. Eynulla Fətullayev haqqında soruşacağım, təəssüf ki. Ona münasibət necədir? Məlumdur sizin münasibətiniz. Yəni, məxsusən son yenə də çox iyrəncdir. Çox iyrəncdir. Yəni, yəni hardan hara? Yəni, gəldiyi yer haraydı. Əslində qalsa, Eynulla Fətullayev hələ həbsdə olanda bir norveçli jurnalist onun haqqında film çəkirdi. Erling Borgen. Və o gəlib məndən müsahibə alanda mən ona demişdim ki, mən Eynulla Fətullayevi yaxşı jurnalist hesab eləmirəm. Çünki o pul alıb kompromatlarla məşğul olur. Amma onu ona görə tutmayıblar. Onun həbs səbəbi onun özünün fəaliyyətindən daha çox şərəf gətirirdi ona. Və mən amma o həbsdə olmamalı idi və vicdan məhbusu idi və mən o halal eləmirəm və s. söhbətlərinə həmişə cavab olaraq deyirəm ki, fərqi yoxdur, yenə olsa yenə eyni şey eləyərik. Çünki adamı ona görə. İndi, misal üçün, həbsdə olan adamlardan biri haqqında məlumat gəldi bizə ki, vaxtı ilə Lider TV-nin bu telepuziklər adlı bir layihəsində iştirakı olub. Aparıb həbdə olub. İştirakı olub. İndi, bu deməkdirmi ki, onu müdafiə etməməliyik? Onu şərləsindir. Xeyr, bu əsas vermir. Və məhz prinsipləri müdafiə etdiyimiz üçün və məhz əsas olan insanlar yox prinsiplərdir. Bu çox vacibdir və biz yenə də köməyimizə əsir gəlməyəcək. Orxan Məmmədov soruşur, salam, bu bizim hər ikimizədir, Əvəz bəy, sizi də Xərici xanım da salamlayıram və hər ikinizi bir arada azadlıqda görməkdən çox məmnunam. Sualım da təxminən bu ikili üzərində qurulub. Müsahibə alanda, verəndə, müəyyən dövrlərdə məhbəs həyatı yaşayırlar və vicdan məhbuslardır. Bu, milli mediamızın aynada görünən real mənzərəsidir. Necə düşünürsünüz, yerli jurnalist həmkarlığı şər imperiyasının qadağa zəncirlərini qıra biləcək? Bununla bağlı suallar var. Rəna Acıyeva soruşur ki, jurnalistikanın müasir vəziyyətini necə dəyişmək olar? Nəsə dəyişmək olar mı? Bunu soruşur. Azad olmayan jurnalistikanın inkişafı haqqında danışmaq çətindir. Biz indi şikayət eləyə bilərik ki, tutalım, filan media kifayət qədər professional deyil, haradasa hansısa standartı qırdılar və s. Və amma azad olan cəmiyyətdə o standartlar inkişaf edir və oturuşur. Azad olmayan cəmiyyətdə çətindir. Bir qəzet yazdığının məsuliyyətini necə dərk eləyə bilər ki, onun yazdığının ardınca heç nə baş vermir? Bu məsələlər də var. Yəni, söhbət günah təkcə jurnalistlərdə deyil, həm də oxucularda, həm də cəmiyyətdə də, həm də hökumətdədir və s. Amma ki, jurnalistikanın vəziyyəti bəli, məhz onda düzələcək ki, ortada şərait olsun yaxşı jurnalistlərin yetişməsi üçün. Və mən hələ də təəccüblənirəm ki, bu şəraitdə belə bizim necə dəyərli imzalarımız var və necə cəsarətli insanlarımız var ki, həm tənqiddən çəkinmirlər, həm araşdırmalar aparırlar və s. Yəni, bütün bunlar var və yaxşı olacaq. Təsəvvür edin ki, o şey ki, bizi öldürmür, o bizi gücləndirir. Mən görürəm ki, o adamlar ki, prinsiplərinə sadiqdirlər, onlar daha da güclənirlər. Həlçı xanım, Mətbuat Şurası və bəzi hakimiyyət yönümlü qəzetlər haqqında məhkəmələrimiz olmuşdu. Nə yerdə qaldı? Onlar hamısı qaldı mı, yoxsa davam edəyim? Bəziləri yarımçıq qaldı. Mən həbsinə və bütün bu dindirmələrlə filanla bağlı prosesi davam etdirə bilmədim. Amma Səs qəzeti ilə işimiz indi Avropa Məhkəməsində də kommunikasiya gedir. Mətbuatla bağlı hansısa ciddi layihələri var mı? İndi daha güclüdür, səsini bütün dünya eşidir, bir qrupun adamı olub qrantlar paylaşdırmasında rol oynayacaq, yoxsa ədalətli şəkildə müstəqil və azad mətbuatın özünə gəlib genişlənməsinə qol çırmayacaq? Mən indiyə kimi qrant almamışam, heç vaxt. Heç vaxt qrant almamışam. Və ancaq... Amma sözünüz keçib, deyəsən, o sahədə. Sözüm keçib, indi də keçir, əvvəl də keçib, yəni həbsə qədər də keçib, indi də keçir. Və
hesab edirəm ki, indi vəziyyət bir balaca bəlkə durulur bu məsələdə. Hər halda ölkədə yardıma ehtiyacı olan xeyli təşəbbüs var. Və o təşəbbüslər dəstəklənməlidir. Mən də yəni məsləhət soruşulanda verirəm, amma mən öz təşəbbüsümlə məsləhət vermirəm. Yəni bir qayda olaraq budur mənim prinsipim. Məndən donor təşkilat məsləhət soruşursa, yəni kimsə məndən soruşsa, ya olar ya olmaz deyərəm. Amma mən demərəm ki, mən hə, mən öz təşəbbüsümlə heç kimin niyə bu belə qərar qəbul edibsiz? Bu etimadsızlıqdır, yoxsa başına gələn başmaqçı olar? Birinci, məsələn, ona görə ki, bu məni əlavə xahişlərdən xilas edir. Ki, yəni kimsə gəlib nəsə deyəndə ki, sən filan şey yaz və s. mən də deyirəm ki, məndən soruşsalar mən deyərəm. Bu əlavə xahişlərdən xilas eləyir və bilirsiniz, Azərbaycanda adamlar yox sözünü çox da yaxşı qəbul eləmirlər. Bəli. Və bu da bir növdür yox deməyin və yaxud hə deməyin, amma ki, bu bir balaca mənim işimə düzən gətir, mənim oradakı roluma düzən gətir. Mən layiq bilmədiyim adamdan ötürü heç kimdən heç nə xahiş eləmək istəmirəm və adama da birbaşa yox demək də biraz çətin. Olur, onu da dediyim olur, amma yəni ona görə bəri başdan qaydanı qoymuşam ki, məndən soruşarlar, mən fikrimi bildirərəm və mənim hansı fikri bildirməyim də həmin adama məlum olmayacaq. Bəli, məaiddir. Yəni, donor biləcək, mən biləcəm aramızdakı məlumat. Elvin Cavazadə soruşur ki, azadlıqla... Bir istisna var, mən tələbələrim nə zaman məndən... deməli, dəstək istəsələr? Dəstək söhbət qrantdan getmir. Misal üçün, yeni universitet üçün və yaxud yeni iş yeri üçün və s. onlar məndən xarakteristika istəyəndə mən çox məmnuniyyətlə və həqiqi. Və mənim əgər adam tələbəm olubsa, ya o mənə yaxınlaşmır, bilir ki, həqiqəti deyəcəm və bu həqiqət onun xeyrinə olmayacaq, ya da rahatca yaxınlaşır, bilir ki, o bilir ki, mən yalan yazmayacaq. Və mən yazdığım, deyək ki, o tövsiyə məktublarında, amma bu konkret bir adamın iş yeri ilə bağlıdır, bu qrant layihələri və zəhərdən bağlı olur. Və mənim yazdığım tövsiyə məktublarına da çox böyük hörmətlə yanaşırlar, çünki həm reallığı əks etdirir və həm də ona görə ki, çox maraqlı yazıram məktubları. Yəni, o məktubları quru üslubunda yazmıram. Yəni, mən həm də o mesajı anlayıram, o mesajı verirsiniz cəmiyyətə ki, ümumiyyətlə, heç kimsə, heç bir hadisədə söz yenisini demiş, yalan danışılmalıdır. Bilirsiniz necədir? Mən hətta, belə deyək, həbsxanada da zabitlərə deyirdim ki, yəni, mən yalan danışmıram. Siz burada aşırı tədbirlər görürsünüz, yoxlama və s. və s. Siz indiyə kimi başa düşməmsiniz ki, mən yalan danışmıram. Yəni, məndən soruşa bilərsiniz. Hə, mənim özümdən soruşa bilərsiniz. Mən gizli işlərdən məşğul olmuram və yalan danışmıram. Mənim özümdən soruşum, mən də deyim də sizə. Xəlici xanım, bir neçə maraqlı sual var. Elvin Cavadzadə soruşur ki, Azadlıq Radiosunda istənilən dünya əhəmiyyətli xəbəri azad şəkildə paylaşa bilirmi? Amerikanın siyasətinə maraqlarına uyğun olmayan hansısa məlumatı xəbəri yaza bilərmi? Mən Azadlıq Radiosunda... Üzr istəyir, Rəşad Qədirinin də bir sual var. Bir sual da ona görə istədim verəm. Əziz Xəlici xanım, sizin həbsinizdən siz nə qazandınız, rejim nə qazandı və nəhayət xalq nə qazandı? Qərbin, Avropanın ikili standartı demokratiya imitasiyasına etiraz edirsinizmi? Mehriban Əliyevanın xoşbəramlı səfir olduğu təşkilat sizə mükafat verir. Yəni, belə başa düşdüm ki, sizdən onu soruşurlar ki, siz Amerikaya qarşı yaza bilərsiniz. Mən düzünü deyim ki, yəni bu mənim mövzum deyil. Amerikanın adamı bilirlər bu. Bu məni də düzü çox təəccübləndirir bu. Çünki ölkədə niyəsə Amerika səfirliyindən çox mənə ünvanlanır bu suallar. Və mən də deyirəm ki, gedin o Robert Sekuta, o siz. Gedin səfirə verin o sualları. Və amma
Mən başa düşmürəm onun səbəbini ki, niyə bu suallar mənə ünvanlanır. Yəqin ki, bir Amerika radiosu olduğu üçün, Azadlıq radiosu, Azadlıq radiosundan, Azadlıq radiosuna xüsusi diqqət var ki, görəsən o Amerika barədə nə yazır. Məsələ bundadır ki, xarici xəbərlər Azadlıq radiosunda ümumiyyətlə prioritet deyil. Biz ölkə, Azadlıq radiosunun Azərbaycan bölümündə ölkəni maraqlandıran, yəni ölkədə, Amerikada baş verən hadisəyə olan maraq nə qədərdir? Və biz niyə hansısa müxbir, deyək ki, Sovetskidə evlərin dağıdılmasını qoyub, Amerikada nəyinsə baş verməsi haqqında yazmalıdır. Yəni, mən onu başa düşmürəm. Və mən, mən Azadlıq radiosunda işlədiyim müddətdə də hesab eləmişəm ki, xarici xəbərlərlə çox enerji xərcləmək olmaz. Amma Azadlıq radiosunda xarici xəbərlərlə bağlı Nardaranda Amerikan bayrağını yandırıblar, Azadlıq radiosu çəkib qoyub. Və həmişə də ilk dəfə Amerikanın Nardarana gedən məhz Amerikanın bayrağının yandırılması tədbirlərinə gedən ilk jurnalistlər həmişə Azadlıq radiosunun jurnalistləri. Yəni, burada İran deyək ki, Amerika Fələstinlə bağlı və yaxud İsraillə bağlı hər hansı bir aksiyası olanda dindarların ilk olaraq Azadlıq radiosu işıqlandırır. Və heç vaxt, heç bir mövqə qoymadan işıqlandırır. Necə başqa xəbərləri işıqlandırırlar? Elə də o xəbəri işıqlandırırlar. Yəni, mən büro rəhbəri olanda, ki, mənim işim redaktə idi və s. idi, bizdə o qadağalar yox idi və mən hansısa xəbəri qoymaqla bağlı heç vaxt heç kimlə məsləhətləşmirdim. Yox idi belə bir məsləhətləşmə. Məsləhət olub bizim də, deyək ki, radion rəhbərliyi tərəfindən tənqid olunduğumuz məqam olub. Deyək ki, hansısa az yaşlı bir qurbanın hansısa müxbir adını veribsə, ki, olmuşdu belə bir hadisə, biz, yəni, biz artıq onu yazı qoyulmuşdu üstündən, 5 dəqiqə keçəndən sonra biz bir də yadımıza düşdü. Birdən çatdı bizə ki, o adamın adı dəyişilməyib. Söhbət az yaşlı nikahdan gedirdi. Qızın adı dəyişilmədən qoyulub və 5 dəqiqədən sonra o dəyişiləndə artıq gec idi, artıq başqa saytlar götürmüşdülər yazını. Və onda bizim gərgin söhbətlərimiz olub rəhbərliklə ki, bu nədir siz eləyirsiniz? Haqlı da haqlıydılar. Haqlıydılar, tam haqlıydılar. Yəni, öncə xəbər deyirsiniz, hardan olursa vermək olur və siz onu verirsiniz.